Bugün 19 iyun 11. sinif buraxılış imtihan suallarını izah edəcəm sizə. İlk öncə onu deyim ki, suallarla tanış olmaq istəyirsinizsə, yəni PDF formatına, şəkil formatına istəyirsinizsə, Instagram səhifəmdən baxa bilərsiniz, follow atıb müraciət edə bilərsiniz, qəbul edəcəm. Deməli, English Grammar Notes adlı Instagram səhifəmə baxa bilərsiniz, məsləhət görürəm ki, baxasınız. Suallara keçid edeyim. Suallar bilirsiniz ki, 1-dən 6-ya qədər dinləmə suallarıdır və dinləmə sualları əlimizdə yoxdur. Amma mən araşdırma aparmışam ki, görüm söhbət nədən gedir. Rafflesia bitkisindən danışır, gülündən danışır. Hansı ki, bu bitki dünyada ən böyük güldür. Diametri 1 metrdir və belə deyək, dünyada cəmi 4 yerdə var. Ən çox deməli İndoneziyada var bu. Rütubətlikdə bitir. Bu gülün kökü yoxdur, yapaqlarda yoxdur. Sadəcə gülün özündən ibarətdir və ağacların üzərində bitir. İndi bir-bir suallara baxıb izah edəcəm. Birinci də deyir ki, which statement is true? Hansı ifadə düzgündür? A variantda deyir ki, rifleksiya geniş yayılmışdır bütün dünyada. Xeyr, cəmi dünyada 4 yerdə var. Yəni az yayılıb. Bunun görə səhvdir. B variantda deyir ki, rifleksiya uzun müddətli molekul yaşamır. Bəli, uzun müddət yaşamır. Təsəvvür edin ki, bu rifleksiya gülü harca bir 5-10 il müddətdən bir bitir və ömrü cəmi 2 həftədir. Bir həftə çiçəklənmə dövrüdür, bir həftə isə onun yaşama dövrüdür, sonra isə ölür. C variantı rifleksiya çiçək açır yalnız payızda səhvdir, adətən bu yanvarda, fevralda çiçəkləyir. D variantında və çiçəkləyəndə də təsəvvür edin ki, çiçək açanda bundan çox pis qoxu gəlir, hətta bundan çürümüş ət iyi deyirlər gəlir. D variantı rifleksiya fərqlənir digər güllərdən, çünki deyir o balaca ölçülərdir. Xeyr, əksinə rifleksiya dünyadakı ən böyük güldür. E variantı səhərçilər zövq alırlar rifleksiyanın iyindən, o çiçəkdən xeyr zövq ala bilməz, çünki ona pis iyi gəlir. Ona görə B variantı düzgün cavab idi. İkincidə choose a correct answer düzgün cavab istəyirdi məndən. When does rifleksiya smell awful? Nə zaman pis iyi gəlir? Çiçək açanda. Yəni belə deyək də, normalda o belə bükülü, yumru bir halda olur və ona iyi gəlmir. Çiçək açanda ondan pis iyi gəlir. Ona görə də B variantı uyğun gəldi. When it blooms. Yəni bloom çiçəklənmədi. C variantında, üçüncüdə, how is rifleksiya spread? Necə yayılır? Deməli, E variantı uyğun gəldi. With the help of petal. Yəni çiçəyin elə bir ki, içində. Biologiyada yəqin ki, keçmişsə onun tacları olur. Bax, onların köməyi ilə, yəni ləçəklərin üstləri. Necə olur bu? Deməli, bu bitki necə yaşayır? Onu da deyim sizə. Deməli, bundan pisik gəldiyinə görə bu həşəratlar, milçəklər gəlir bunun üzərinə qonur. Yəni, oxuduğum qədərlə deyiləm. Milçəklər bunun üzərinə qonur və milçəklərin ayaqlarında nəsə var. İndi o biologiya müəllimlər daha yaxşı bilir də. O elə ki, o icazə verir ki, onun uzun ömürlü olur və yaşayır. Və beləliklə də yayılır. Yoxsa çoxdan ölüb getmişlərdir. Belə deyək, nəsə tükənmişlər içərisindədir. Dördüncü də rifleksiya can bloom. Rifleksiya çiçəkləyə bilər. A-da yazıb ki, yazın ortasında bir dəfə. B-də deyək ki, yayda bir dəfə. C-də deyək ki, ilin sonunda. D-də deyək ki, ilin hər hansı bir vaxtında. Hər hansı bir vaxtda deyil. Yalnız yanvar fevralda olur. E-də isə 5 il 7 ildən bir olur. Bəli, E variantı düzgün cavabdır. 5-ci də mətn nə haqqdadır desələr, A-da deyir ki, ən böyük həşəratlardan danışır, xeyir. B-də deyir ki, Cənub-Şərqi Asiyanın eksotik təbiətindən danışır, xeyir. C-də deyir ki, nəsil tükənməkdə olan məməllərdən danışır, xeyir. D-də nadir bitki yazıbdır, düzdür. E variantında isə İndoneziyanın flora və faunasını danışırdı, xeyir. Altda deyir ki, write one adjective, deyir ki, bir dənə sifət yaz, hansı ki, rifleksiyanın ölçüsünü xarakterizə etsin. Burada söhbət təbii ki, böyükdən gedir, çünki rifleksiyanın ölçüsü böyükdür, deməli, burada da söhbət böyükdən gedirdi. Yəni, siz orada böyük, big sözünü yazmalıydınız. Sonra devam edirəm, indi qrammatik suallarına, qrammatikanın suallarına baxaq. Deməli, ümid edirəm belə görürsünüz. Birinci də isimlər keçmişdik bu testləri biz görmüşdünüz. Birinci də ofdan əvvələ baxırıq. Biz ki, 5 miqdar sayı varsa isim cəmdə olmalı, yəni slashsiz olmalı idi. Bir səhvdir. 2-də düzdür, çünki 6 cəmdə, kilos da cəmdir. 3-də yenə 2 varsa boxa görə boxsiz olaydı, səhvdir. 4-də isə yes dedim. Biz ki, yes dedi, today, tomorrow zaman bildirən sözlər baxmayaq ki, cansız, amma biz onları apostrofla götürdük və yeri çaldadılar. Düzdür. 2, 4, onda A variantı düzgün cavab. 8-ci də interrogative sual cümləsini istəyirdi məndən düzgün. Bu sual cümləsinin xüsusi növü, çünki sual əvəzinə başlayıb və ondan sonra köməkçi fiil gəlməli idi. A-da mübtəda gəlib səhvdir, B-də də mübtəda gəlib səhvdir, D-də fiil gəlib, B-də səhvdir, ya C, ya da E-dir. Sadəcə fərq
fikir verirseniz birində begin, birində began'dir. Did varsa fiilimiz indiki zamanda olmalıdır. Yəni E variantı begin olmalıydı. 9-da cümləni məşğul çevirmək lazımdır. Cümlənin tamamlığını tapılır. Coffee keçirilir əvvələ. Sonra grow bilirsiniz ki indiki zamandır. Və onun məşğulu əmzarla düzəlməlidir. Variantlarda əmzar axtaran və E variantında is grown. Deməli düzgün cavab E variantı. 10-cu test söz önlər mövzudur. Burada standartda to be interested in ifadəmiz var. Yəni interested həmişə in işlənir deyə əzbərləməz. Nə eləsə maraqlanmaq. 11-də sifətin dərəcələrlə bağlıdır. Bilirsiniz ki, əzəz varsa bizə sifətin adi dərəcəsi lazımdır. Yəni əlavə heç bir əlamət ola bilməz. E variantı. 12-də qısa cavablar mövzusunda söhbət gedir. Yəni cümlə təsdiqsə aşağı təsdiq lazımdır, inkar isə inkar. Mənim yuxarıdakı cümləm David plays the violin təsdiqdir deyə aşağıda təsdiq axtarıram, inkarları silirəm. İnkarlar getdi. Qaldı E. Bu qədər asan və bəsit. İmtahana çox asan düşür suallar. Sadəcə diqqətli olmaq lazımdır. Çox asan suallarımız. 13-də exclamatory sentence nida cümlədir və hər bir imtahana düşübdür. Bu nida cümlələrini əzbərləyin çox asandır. Sadəcə praktika tələb edir. Ya sual cümlələri, nida cümlələri ya what-la başlayır, ya da how-la ilə başlayır. Əgər what-la başlayırsa, what-dan sonra sifət, sonra isim, sonra isə mübtəda gəlməlidir, mübtəda xəbər. Birdə gəlibdir, amma ikidə gəlməyibdir, iki səhvdir, bir düzdür. Üçüncüdə how-la başlayan cümlələrdə özündən sonra sifət gəlir, sonra mübtəda xəbər. Üçüncüdə mübtəda xəbər gəlibdir, amma dörddə isim gəlib, sonra mübtəda xəbər gəlibdir. Ona görə də dörd səhvdir. Onda 1-3-C variantı düzgün cavabdır. 14-də söz önlərdir burada. Tərcümə təyirilir buradan bizdə. Do you speak any other? İngiliz dilindən başqa xarici dildə danışırsınızmı? Başqa savayda besides də A variantı. With ilə beside yanında for üçün as well as həmçinin. As well az olmalıydı. 15-də cümlə qurmaq istəyirdi məndən. Demək cümlə başlayır hətta bir ki, mübtədana humans 1. Sonra xəbər gəlir, have learned, öyrəniblər. İnsanlar öyrəniblər. How to survive, necə sağ qalmağı. By adapting to, adapt olmaqla nəyə? Adapting to the natural source of the planet. Planetin təbii. Deməli 2, 5, bir də qaldı 3. Bu 3, 1, 2, 6 olan yoxdur. Onda bu 3-ü əvvəl atıram. Çünki onu əvvəldə verə bilərəm zamanı. 3, 1, bir dəqiqə, 3. Mən nə isə ötürdüm. Deməli 1, 4, 1, 4. Sonra gəldi 6, 2, 5. Okey. Onda 3, 1, 4, 3, 1, 4, 6, 2, 5. Yəni C variantı uyğun gəldi. 16-ya baxaq. Deməli, tense form zamanlar mövzudur və həmişə qeyd eləmişik ki, əgər bir testdə 2 dənə cümlə veribsə, bu ikincini orada boş-boşuna qoymayıbdır. Deyir ki, put on your hat, gloves and scarves. Papağını, əlcəyini və şərfini geyin deyirsə, əmr cümləsi. Deməli, bu indiki zamandır. Deməli, bu da indiki zaman artıq ki, çöldə hava soyuqdur. İndiki zaman isə əmizaran olur. C variantı. 17-də correct form, düzgün forma deyirsə, deməli bu ya mürəkkəb tamlıq mövzudur. Baxıram görüm həmin fiillərdən varmı? Yox. Ya bu icbari növ mövzudur. Have ya da get. Baxıram ki, da yoxdur. Deməli bu gerunddur. Nöqtədən əvvəl yerlik əvəzi varsa, biz demişik ki, yerlik əvəzindən sonra gerund, yəni fiil üstə gəl ing coming olar. 18 əvəzi mövzudur. Cümləmiz didn't want inkar cümləsidir. Biz ki, bir cümlədə iki inkar olmaz deyə C-dən no-nu və E-dən nothing-i siləcəm. Bir də ki, inkar cümləsində bilirsiniz ki, some işlənə bilməz. Çünki some-lar təsdiq cümləndə işlənir. Onda düzgün cavab qalır. A variantı eyni. Eyni inkar cümlələrində işlənilir. Sonra növbəti testimiz. 19-cu test modal fiillərlə bağlıdır. Modal fiillərdə deməli biz adətən baxırıq to-lu, to-suza. A variantında have-dən sonra to olmalıydı, yoxdur deyə səhvdir. B-dən must-dan sonra ümumiyyətlə to işlənmir deyə səhvdir. C variantı düzgün cavabdır, should. D variantında ought-un to-su yoxdur deyə səhvdir. E-də də have-in to-su yoxdur deyə səhvdir. 20-ci testdə bu zeri zera var vardır ifadəsi var. Onunla bağlı cümlə sual cümləsidir və ismimiz təkdir. Əgər isim təkdirsə mən A-da word, B-də R, D-də də R yaza bilmərəm. Ona görə qalır C variantı is, Z-yə S, car. 21. Sinonim soruşur mənə altın. Underlined word, yəni altına xətt çəkilmiş sözün sinonim soruşur məndən. So görmək fiilidir. Onun sinonimi nə olar? C-nin keçmişidir, so bilirsiniz. Show göstərmək, said, dedi, wanted, istədi, D-də notice gördü, E-də talked, söhbət elədi. Məndən görmək soruşursa, deməli, D variantı notice gördü. 22-ciyə baxaq.
22-də deyir ki, biz Niagara şəlaləsini gördük. Biz keçərkən, sərhədi keçərkən Niagara və Niagara da gördük. Hə, Kanada və Birləşmiş Ştatların sərhədinin də olarkən sərhədi keçəndə görmüşük. Kanada və Birləşmiş Ştatlar arasındakı sərhədi keçərkən. İndi fikir verin, burada sərhəd deyəndə mən artıq bilirəm ki, söhbət hansı sərhəddən gedir. Kanada və Birləşmiş Ştatlar arasındakı sərhəddən. Deməli, bu müəyyəndir, artıq Z boyda. Kanada ölkədir deyə boşluq olar. United States amma istisna ölkələrdəndir. Biz ki, ölkənin tərkibində United Kingdom Republic sözləri varsa, onda Z ilə işlənir. Onun görə burada da Z olur. Deməli, Z, boşluq Z. Deməli, düzgün cavabımız B variantı. Gələk indi mətnə. Mətn Mercedes maşını ilə bağlıdır. Biraz uzaqlaşdırım. Rahat olsun görmək. Bir dəqiqə. Okey. Deməli, birinci tərcüməsini edeyim mətnin. Carl Benz from Germany is considered to be the inventor of the first practical modern automobile. Demək, Almanyalı olan Carl Benz birinci praktiki müasir avtomobilin ixtirası kimi hesab edilir. Benz was born in 1844 in Germany. Deməli, Benz 1844-cü ildə Almanya doğulubdur. His father died in an accident when Benz was 2 years old. Deməli, onun atası qəzada ölübdür, Benzin 2 yaşı olanda. Also they were proud. Baxmayaq ki, onlar da kasıb idilər. Benz mother supported him. Anası da ona dəstək olurdu. So, beləliklə, he graduated from the university and became a mechanical engineer. Belə ki, o universitetinə məzun oldu və mexanika mühəndisi oldu. Carl Benz created the world's first practical gas-powered three-wheeled car in 1885. Carl Benz deməli yaradıbdı dünyanın birinci praktiki qazdan işləyən üç təkərli maşınını 1885-ci ildə. But nobody took much notice of it. Amma deyir, heç kim deyir, ona çox da nəzər yetirmədi. Yəni, until Benz's wife Bertha and his two young sons borrowed the car without asking. Nə vaxta qədər Benzin arvadı Bertha, yəni həyat yoldaşı Bertha və onun iki oğlu maşını icazəsiz borcu almayana qədər, yəni heç kim deyir, bu maşını artıq BD-də nəzər yetirmirdi, yəni əhəmiyyət vermirdilər. They drove a long journey to see grandma. Onlar deməli nənəsini başa yeməkdən ötürü uzun yol getdilər. Bertha had to make some repairs along the way. Bertha yol boyunca bəzi təmirlər etməli oldu. This journey, which was successful, showed Benz how to improve the car. Deyir ki, bu səyahət hansı ki də çox uğurlu olmuşdu, Benzə maşını inkişaf etdirməyi göstərdi. It also demonstrated a doubtful public that automobiles were useful. Deyir, o həmçinin də şübhəli qalan ictimaiyyətə avtomobil necə uğurlu olduğunu göstərdi. Carl Benz officially registered the three-wheeled motor car known as Motorwagen in 1886. Carl Benz rəsmi olaraq üç təkərli motor maşınını, yəni Motorwagen kimi tanınan həmin o maşını 1886-cı ildə qeydiyyatdan keçirdi. Soon he began developing successful four-wheeled cars. Belə tezliklə deyir, o dörd təkərli maşını da inkişaf etdirməyə başladı. And by the start of 20th century, 20-ci əsrin əvvəllərinə qədər he was the world's leading car maker. O deyə dünyanın aparıcı maşın maker düzəldəni idi. Benz died in 1929, just 3 years after Kenz and fellow car maker Daimler's companies joined and formed the Daimler Group, the manufacturer of the Mercedes-Benz. Deməli, Benz 1929-cu ildə dünyasını dəyişdi. Benzin və onun cavan maşını düzəldən Daimler kompaniyasının şirkətinin birləşməsindən 2 il sonra dünyasını dəyişibdi. Deməli, kompaniyanın birləşməsi və Daimler qrupun yaranmasından 2 il sonra dünyasını dəyişibdi. Hansı ki, bu Daimler qrup da Mercedes-Benzin deməli emalatçısı olubdur. Yəni, Mercedes-Benz-in emal eləyən qrup, Daimler qrupu yaradıblar və ondan 2 il sonra da Benz dünyasını dəyişibdir. İndi gələk suallara baxaq. Which statement is false deyirdi burada? Burada düzgün cavab olacaq B variantı. Ona görə ki, Bertha Benz-in icazəsini aldı, xeyir almamışdı. Ona görə B səhvdir. A-da deyir ki, Daimler qrup Mercedes-Benz-in prodüseri idi, xeyir. C-də deyir ki, Benz
prodüserdir, düzdür. C-də deyir ki, Benz balaca idi, atası öləndə, düzdür. D-də deyir ki, onun birinci praktiki müasir maşınının yaratıcısı Benz idi. Yəni, ilk praktiki müasir maşının yaratıcısı Benz idi, düzdür. E-də deyir ki, Benzin üst təkərli motor maşını 1860-cı ildə qeydiyyatdan keçirdi, bu da düzdür. B səhv idi ki, xahiş eləməmişdi, icazəsiz götürmüşdü. 24-də düzgün istəyir. Deməli, what is the journey made by John Mother show him? Deyir, səyahət deyir, ona nəyi göstərdi? A variantı uyğun gəlir, çünki mətndə həmin bu var idi. Həmin o səyahət nəticəsində showed him how to invent the practical modern automobile. Müasir avtomobili necə ixtira etməyi göstərdi. A variantı. İxtira etməyi. Əslində ixtira etmişdi burada. B-yə baxa. Johnny showed him how to make beton necə yaxşı olmağı göstərdi. C-də deyir ki, Johnny göstərdi ona necə mexanika mühəndis olmağını göstərdi. Xeyr, ondan əvvəl olmuşdu. D-də deyir ki, how to... The Johnny showed him how to... deməli, ona görə də düzgün cavab burada olmuşdu. A variantı necə ixtira etməyi demişdi. Və yaxud da biz burada Motorwagen-də demişdim. Motorwagen deyəndə onu ixtira eləməyi də deyirdi. A variantı. 25-ə baxaq. 25-də insanlar diqqət yetirmədilər benzin 3 təkərli maşınına. Qədər nə vaxta qədər? Hansı ki, onun yoldaşı icazəsiz deməli getmişdi və uzun yol getmişdi və o uğurlu alınmışdı ona görə. Ona görə A variantı uyğun gəlir. It was driven a long way successfully. Yəni, uzun müddət yol sürəndən sonra onlar artıq inanmışlar buna. 26-da mətnin aktadı. Carl Benz və onun vacib ixtirasından danışırdı. Sonra 27-yə baxaq. Necə Daimler Group yaradıldı? As a result of nəticəsində, nəyin nəticəsində? İki şirkətin birləşməsinin nəticəsində Daimler Group yaradıldı. O da A variantı uyğun gəlir. Sonra 28-də Bertha və onun oğulları uzun səyahət elədilər. Hansı ki, which showed the public, hansı ki, ictimaiyyətə göstərdi. Which showed the public that, hansı ki, automobiles were useful. Hansı göstərdi ki, maşınlar faydalı, yararlı idi. 29-da deyir, o nədir ki, to give or be ready. Verirsən və yaxud da verməyə hazırsan kiməsə, if they needed. Əgər ehtiyacı varsa, yəni support verirsənsə, dəstəkləyirsən və yaxud da hazırsan. Ehtiyacı olana verirsənsə, support dəstəkləyirsən, bu uyğun gəlir. Başqa burada uyğun gələn söz görmədim. Bir dənə bu uyğun gəlirdi. Sonra 30-a baxaq, 2 dənə sifət istəyir journey ilə bağlı. Burada bir long journey deyirdi, uzun səyahət deyirdi. Bir də mətndə var idi burada. Deyə də göstərim. Bir də burada deyirdi ki, successful-dur. Bir də deyirdi ki, uğurludur. This journey, deyə burada this journey was successful deyir, uğur. Burada. This journey was successful deyir, uğurlu idi. Ona görə də bir də uyğun gəlir. Successful, long, bir də successful. Yəni, hər ikisini yaza bilərdiniz. Belə yazmışsınızsa düzgündür. Bu qədər. Ümid edirəm ki, belə deyək də yararlı bir video oldu. Kanalıma abunə ola bilərsiniz, izləyə bilərsiniz və paylaşa bilərsiniz. Həm kanalımı, həm də eyni zamanda da Instagram səhifəmi əvvəldən qeyd eləmişdim. English Grammar Notes səhifəmdir. Orada da izləyib yeniliklərlə tanış ola bilərsiniz. Mümkün qədər çalışacağım ki, paylaşımlar edim. English Grammar Notes, Instagram səhifəm. İzləyə bilərsiniz. Bu qədər. Uğurlar sizə.